Sevgi nədir action? İndi bizim fikrimizdən kənar bir fikir. Yaman sevgidən danışırsınız. Niyə də danışaq da verilişdə. Nə oldu? Sevgi mövzularına niyə qaçır? Yəqin siz möhkəm sevənsiniz. Bəli, çox. Çox gözəl, ən gözəl. Siz möhkəm sevən deyilsiniz action bəy? Bizim möhkəm sevmək olmasa bu boyda iş olar. Yox, niyə? Mən başqa... Mən ümumiyyətlə biyaqları... Sizə də sual gələndə bu sualı tez çevirin. Biyaqları... Qadına sevgi. Biyaqları Rəvanə xanıma dediniz. Mən valla bu alətlərimdən vaxtım olmayıb ki, nəysə, elə gözümü açandan demişəm, məsəl üçün də birdən görsən, dünənlərdə uşaqlar, dostlarımız zəng eləmişdi, oturmuşuq, gəl, çörək yeyirik, filan məkanda oturmuşuq, dedim valla, mənim hələ yeyib içən vaxtım deyil, oturan vaxtım deyil, mən bu dəqiqə işləməliyim. Necə yaş var axşam? Hə? Yaş nə qədər? Mən təzəcə 30-a. Yaş var, neçə yaşın? 35-dir. İndi 35 yaşında heç kimi sevmirsən. Necə alətlərim var? Bu alətləri bildik də, bəs belə qadın sevir. Aləm var, aləmi sevirəm, övrətlərimi sevirəm, bəli. Aha, sevirsən də yoldaşımı? Yəni, əlbəttə ki, gəlin bir yerdə neçə... Danışdırıram da, İlham. Mən özüm eləyirəm. Yox, ümumiyyətlə, mənə efirdən, ümumiyyətlə, nəyin ki efirdə, belə hər o mövzuda olan söhbətlərə biraz... özümü gözləyirəm, böyüklər var, kisiklər var, ona görə özümü... Biz də hələ çıxmamışıq da, o kompleksdən çıxmamışıq da, hələ o... Biraz çıxmışam hələ, mən siz məni... Biraz çıxmamışam, sonra biraz çıxmışam. Siz məni 3-4 il bundan qabaq görsəydiniz... Sual versəydiniz, deyəcəydik, bəli. Deyəndiniz ki, gəl, mən deməli, bir dənə söz deyim, mən ümumiyyətlə illərdir bu sənətdəyəm, bizim dövlət televiziyasından tutmuş, 97-ci ildə mənim ilk kasetim çıxıb üstü şəkilli belə. O vaxt bizim dəyərimiz, gözəl insan Ceyran xanımın verişi vardı Azərbaycan dövlət televiziyasında, mən də oradayım, çağırıqla, söhbət eləməlisəm, mən də tüm yerişləyəcəyindəyim qurbanım. Sualı verməyim də, danışmayım də, ifam edeyim, çıxım gedim də, verişdir də deməlidir cəhəb. Əvvəldə video magnitofonlar var idi, məsələn evdə veriş gedəndə bunu yazırdıq ki, sonra qalsın da arxiv kimi. Deməli, veriş nəysə canlı idi, bilmirəm, çəkiliş idi, adam sual verməyə, sonra onu gəlib evdə baxırıq, mənim dostum Əli ilə. Sintisat rifatçı, qoymuşu kaseti, gəl baxaq görəyinə. Adam, xanım sual verir, Ceyran xanım. Hə, necə oldu sizin kimi belə? Qalıb havada. Yox, mikrofon da elə bir dənə bunu başladı. İndi bu məqamı biz... Amma bayağı bir gün danışdırıram. İndi bu məqamı biz verir yarxıya, qoyuruq. Ölürük gülməkdən. Məsələn, aparıcıların içində ilk aparıcısı ki, Akşi bəy elə suallar verirsiniz. Yəni, heç vaxt bu neçədə elə suallar... Akşi, yox, əl çəkən derəm onu. Gələn dəfə. Yox, nə gələn dəfə? Gələn dəfə. Gələn dəfəsi yoxdur bu dəfə. Sevirsənmi, sevmirsənmi? Bu qədər bəsit. Sevirəm yəni. Sevmirəm ki. Nə sevirsən, nə sevirsən, nə gözəl. Nə qədər sevirsən? Nə qədər? Gül alırsanmı? Səbəbsiz şəkildə. Tarix, yəni, adi bir günlərdə. Baxır da, məsələn, olur gül, olur da, bayramda olur, bayramda. Ancaq bayramda, belə normal halda almırsan. Normal halda gül. Normal halda baş açır ki, məşdən. Vaxtım var, mən məşdən. Bir restorana aparırsan, bir təkbətək ujun, belə deyək, şam yeməyi üçün, axşam yeməyi üçün. Bir ailəvi olanda olur, hə, gedirik. Yox, belə sırf ikiniz. Dədə-baba kişiləri kimi danışırsan, hə? Akşı nəsində 15 yaşında. Elə elədir, valla elədir. Elə bir 50-60 yaşında var, duyan. Kinoya gedmirsiniz bir yerdə? Qurban olun, mənim vaxtım var kinoya gedmək.